Fərqli ailədə və məkanda doğulsalar da taleləri eyni oldu. Eyni yaşda olan bu iki yeniyetmə eyni gündə də həyatlarına son qoydular. Geridə isə çoxlu suallar və ailələrinə acılar bıraxdılar. Ailə demiş, hər iki gəncin elə ailə problemləri də bir-birinə bənzəli idi. Hər ikisinin də atası sarıdan bəxtləri gətirməmişdi. Atalarını çox görmək istəsələr də, amma qismət olmamışdı. İki abituriyentin həyat hekayəsi. Pənah atasının üzünü komada olanda görür, amma atası onu görə bilmir, komadan ayılmır. Elə Faiqə də atasını görmək nəsib olmur. Atası həbsxanada olur, yalnız övladının ölümünün ikinci günü həbsxanadan çıxır, yenə də oğlunu görə bilmir. Eyni gündə iki intihar. Pənahın doğmaları da onun intihar edəcəyini heç ağıllarına belə gətirməyiblər. Pənahın arzusu tanınmış iqtisadçı olmaq idi. Amma ayın 13-də ikinci ixtisas qrupu üzrə keçirilən qəbul imtihanında iştirak edən Pənah az bal topladığı üçün o dünyaya pənah aparır. Onu sevənləri gözü yaşlı qoyaraq bu həyatla bir yolluq vidalaşır. İmtihandan çıxanda dedi, hər şey yaxşıdır, keçid balını keçmişəm, gələcəm. Biz də yoxladıq, keçid balın keçmişdi. Biz də dedik ki, narahat olmadı, keçid balın keçmirsən, hər şey də yaxşıdır. Çox, əgər lab da qəbul olmasan, özəl universitetləri yazarım. Stres də insan da cavandır, nə deyim. Pənahın imtihanından sonra çəkilən kadrlar da var və onun güldüyü, əhvalının yaxşı olduğu heç də gözümüzdən yayılmadı. Hətta imtihandan sonra yaxşı yazmışam da dedi. Bu isə onun son gülüşü oldu. Pənahın babası deyir ki, axşam imtihanın nəticələri bəlli olanda Pənahın 180 bal topladığı məlum olub. Amma onlar Pənahın intihar edəcəyini ağıllarından belə keçirməyiblər. Şumqayt travmatologiya xəstəxanasına gəldim, gördüm qohumlar yığışıb bura. Girdim içəri, hələ onda balan sağdı, danışırdı. Bir balaca ümidləndim ki, balam hərəkət eləyir, danışır. Özdə tələm-tələsik danışır, heç nə demirdi. Ancaq ağrıdığın deyirdi, ölürəm deyirdi və oradan biz onu götürdük. Semaş qadına xəstəxanaya Bakıda. Artıq 20 yanvara çatanda oğlum zəng elədi ki, təcili tibb yardım stansiyası maşınında zəng elədi ki, papa, davleniya yenib sıfıra. Xəstəxanaya çatanda həkim elə baxan kimi dedi ki, artıq uşaq olur. Pənah ailənin tək övladı idi. Anası ilə atası ayrılmışdı. Atası Mərkəz Quliyevlə öz bacısının yoldaşı arasında mülk davası olur. Elə bu davada Mərkəz Quliyevin dünyasının dəyişməsi, bacısının yoldaşının isə həbsxanaya getməsi ilə nəticələnir. Nəvəm daha doğrusu uzun müddət ata həsrətinə yaşayırmış. Bunu sonradan bildik, sonradan başa düşdü. Və biz günlərin bir günündə eşitdik ki, bunun atası çəkiclə vurulub, ağır vəziyyətdə Semaşka xəstəxanasındadır. Biz aprel ayının əvvəlində nəvəmizi göndərdik həmin yerə, o gedib Semaşka xəstəxanasında atasını bu vəziyyətdə görüb. Nəvəm girdi içəri, işıqda keçirmişdi. Elə keçirəndə işıqı uyandırdı, belə mənə çəpəki təs baxdı. Uşağın nənəsinə dedim, belə-belə dedi, bəs biz də televiziyaya baxanda o gəldi bizə dedi, deyəsən siz bayram eləyirsiniz. Demək, bizim bu hərəkətimiz uşağa pis təsir edib. Faiqin də ailə dramı fərqli olsa da, ölüm səbəbi Pənahla eynidir. Qəbul imtihanında iştirak edən Faiq istədiyi balı toplaya bilmir və elə buna görə də, baxın gördüyünüz, bu binanın 14-cü mərtəbəsinə qalxır və özünü oradan birbaşa yerə atır. Elə hadisə yerindəcə dünyasını dəyişir. Baş verənlər Faiqin anasına hələ də yuxu kimi görünür. Hayırlar. Heç uşağımla mən ovunmadım, evdən çıxdım mən. Yaxşı-yaxşı uşağım mənə gəldi, görüşdü, öpdü məni, qucaqladı məni. İmtihama getmişik ondan bir gün qabaq.
Faiq 32 saylı məktəbdə təhsil alırdı. 11-ci sinifi qurtardı artıq. Bəli, bu da onun çəkdirdiyi sonuncu şəkli. Məktəbin direktoru ilə Faiq haqqında söhbət etdi. Söhbət əsnasında bəzi məqamları da öyrəndi. Faiqin tərbiyəsinə söz ola bilməzdi. Məktəbi də orta qiymətlərlə oxuyurdu. Sinif yoldaşları axırıncı dəfə onun imtahanından şəklini çəkiblər. Deyir, çox məyus çıxıb imtahanına. Sonra anası dedi ki, imtahandan çıxandan sonra, ayın 13-ü imtahandan bu çıxandan sonra, deyir, oradan da məyus gəlib, amma heç nə demədi mənə. Deyir, elə dedim, nə toplamışsan, heç nə demədi. O ki, qaldı Faiqin atası ilə münasibətlərinə, o da eynən Pənah kimi atasını görə bilmir. Atası həbsxanada olduğundan Faiqi görmək ona qismət olmur. Faiqin ölümünün ikinci günü atası həbsxanadan çıxır. Hər bir insan soruşur, imtihan nə vaxt olacaq, imtihana nə qədər bal toplamalısan ki, keçəm və bu suallar abituriyentlər, hətta nəticəsi yüksək ola biləcək abituriyentlərdə stres yaratmağa başlayır. Stres faktoru isə imtihanda belə deyək, uşağın özünü tam ifadə edə bilməməsi eləcə də aşağı nəticə ilə imtahandan çıxmasına səbəb olur. Valideyn sanki səni repetitor tutmuşam, səni 2 il hazırlamışam, sənə bu qədər xərc çəkmişəm və bunun qarşılığını hər gün uşağına deməklə özü öz uşağında bu stresi yaradır. Amma burada maraqlı bir məqam ortaya çıxır. Bəli, hər bir insanın ömrünün müəyyən zamanında psixoloqa ehtiyac duyur. Amma bəzən bu ümidlər də boşa çıxır. Sizə kömək edən psixoloqlar belə bir gün intihara əl atır. Nə baş verir? Belə olan halda kimdən necə kömək gözləmək olar? Bir il bundan əvvəl psixoloq Dəyanət Rızayevin ölümü də hamını şoka salmışdı. Hər zaman intiharın pis bir şey olduğunu deyən psixoloqun intihar etməsi böyük müzakirələr yaratmaya bilməzdi. Əgər psixoloq intihar edirsə, biz nə edək? Biz hara gedək o zaman? Hürü Əliyeva, Nurlan Əlməmmədov, Space.